Asiya və Sakit Okean ölkələri informasiya agentlikləri təşkilatının 16-cı baş assambleyası çərçivəsində əvvəlcə icra komitəsinin 40-cı iclası keçirildi. Təşkilatın prezidenti qismində son çıxışını edən TASS informasiya agentliyinin baş direktoru Sergey Mikhailov OANA üzvlərinin təşkilatın inkişafına, informasiya agentlikləri arasında əməkdaşlığın möhkəmlənməsinə verdiyi töhfəni yüksək qiymətləndirdi. Sonra 16-cı baş assambleyanın gündəliyi təsdiqləndi. Qurumun maliyyə hesabatı dinlənildi. Qeyd olundu ki, OANA-nın cari büdcəsi 175 min Amerika dolları təşkil edir. Baş assambleyanın iştirakçıları təşkilatın texniki və etika komitələrinin hesabatlarını da təsdiqlədilər. İclasda üzv agentliklər arasında keçirilən OANA Mükəmməllik Mükafatı müsabiqəsinin qalibləri, Koreya Respublikasının Yonhap agentliyinin əməkdaşı Tae Sung-chung və Rusiyanın TASS agentliyinin nümayəndəsi Andrey Lebedev təltif edildilər. Azərtacın baş direktoru Aslan Aslanov səsvermə nəticəsində OANA-nın yeni prezidenti seçildi. Rusiyanın TASS, Çinin Sinhua, Koreyanın Yonhap və Türkiyənin Anadolu agentliklərinin rəhbərləri isə OANA-nın vitse prezidentləri seçildilər. OANA-nın icraiyyə komitəsinin üzvünə isə İranın İrna, Bəhreynin Beniay, Vietnam, Livan, Avstraliya, Yaponiya, Hindistan və Malayziya agentliklərinin rəhbərləri seçildilər. OANA-nın yeni prezidenti Azərbaycan baş direktoru Aslan Aslanov bildirdi ki, Azərbaycan quruma sədrliyi dövründə üzv agentlərin hər birinə yüksək diqqət göstəriləcək. Təşkilatın inkişafı və qurumun internet səhifəsinin daha da təkmilləşməsi ilə bağlı səylər davam etdiriləcək. Sonra Azərbaycan Almaniya üzrə xüsusi müxbiri Vüqar Seyidov səsvermə nəticəsində OANA-nın baş katibi seçildi. OANA Asiya və Sakit Okean məkanında böyük nüfuz sahibidir. İnanıram ki, sədrlik dövründə bu nüfuzun artırılmasına nail olacağıq. Təşkilatın nizamnaməsinə uyğun olaraq hər yarım ildən bir iclas keçirəcəyik. Biz həm də OANA-nın internet saytının menceri olduq. Saytın təkmilləşdirilməsi üzərində işləri davam etdirəcəyik. Hər bir agentlik öz mühüm xəbərlərini sayta yerləşdirə biləcək. Azərtac üçün bu böyük bir şərəfdir və qürur duyuruq. Bu yalnız bizim agentliyin yox, ümumilikdə dövlətin nüfuzunun göstəricisidir. İclasda qərarı alındı ki, təşkilatın 17-ci baş assambleyası 2019-cu ildə Koreya Respublikasının paytaxtı Seulda keçiriləcək və Yonhap agentliyi 2019-2020-ci illərdə OANA-ya sədrlik edəcək. Qeyd edək ki, Asiya və Sakit Okean ölkələri informasiya agentlikləri təşkilatı dünyanın 35 ölkəsindən 44 informasiya agentliyini öz ətrafında birləşdirir. OANA Asiya Sakit Okean regionunda birbaşa və sərbəst informasiya mübadiləsi üçün ən iri media məkanıdır. Fərəh Sabirqızı, Orxan Məmmədov, Namiq Əsəlinə, CBC.